Şahmurat müəllimə şeir. Sanki dayanıbdır, vurmayır ürək. Şahmurat müəllim şeir deyəndə. Bütün varlığınla duymaq istərsən. Bütün vücudunla sevmək istərsən. Ömrünü o kəsə vermək istərsən. Şahmurat müəllim şeir deyəndə. Sanki ürəyim gəlibdi cuşa. Quşlar da istəmir havada uça. Göy yerə, yer göyə pıçıltısıyla. Sanki istəyir ki, eyləsin xəbər. Şahmurat müəllim şeir deyəndə. Ürəkdə yara var, yollar bağlıdır. Öz ata yurduna getmək istəyir. Orda arzulara çatmaq istəyir. İnşallah yollarımız açılacaqdır. Şahmurat müəllim vətənə qayıdacaqdır. O uca dağların şehli qoynunda həsrətli günlərə son qoyacaqdır. İlahi, o günlər yaxında olsun. Bizim də qəlbimiz fərəhlə dolsun. Şahmurat müəllim, qoy xoşbəxt olsun. Qəlbində bir arzu var, vətən qayda. Bizləri götürüb qonaq atara. Gəzdirə doyunca doğma vətəni. O gözəl gölkəndi, çölü, çəməni. Bizim də ruhumuz gələrdi təbə. Şahmurat müəllim şeir deyəndə. Ziyarət yerimiz Haçaqayada. İstərdim Şahmurat müəllim bir çörək kəsə. Şırşır bulağından doyunca içib. Bizim də göy dağı ziyarət edə. Deyərək özünün şeirlərindən yenə də qəlblərə sevinç gətirə.